İnsan insanın canavarıdır. Məntiqinə köklən, mədəniyyətdə məhəbbət ac insanların özmənasız yaşayışlarına qatdıqları təsəllü çalarlarından başqa bir şey deyil. Bu məntiq sadə insanların dünya görüşündən tutmuş böyük dövlətlərin siyasətinə qədər hər şeyə təsir edirdi. Nəticədə 2 dünya müharibəsindən sonra Avropa sanki öz məğzini itirdi, sərgərdana döndü. Əgər ağıl insanı yərticiyə sövrürsə, hisslər də onu aç buraxır. Bəs onda necə xoşbəxt olaq? Nəyə istinad edib irəliləyək? Hazırda tədricən dünyanı öz zənginə alan bu sərgərdanlıq ümütsizliklə, mənasız yaşayışla əvəzlənir. Bu mənasızlığa bir rəng qatmaq üçün isə sadəcə əylənmək təklif olunur. Əyləncə bütün mənasızlıq acısını unutmaq üçün hər şeyi məsxərləyə çevirməyi, hər şeyi laha qoymağı, hər şeyi inkar etməyi təklif edir. Daha öncə qeyd etdiyimiz kimi, fantastik janrda yazılan əsərləri ya da çəkilən filmləri izləmisinizsə, o zaman bilirsiniz ki, hazırda gələcək dövrlə bağlı bütün təsəvvürlər mənfidir. Pop mədəniyyətinin leit motivi anti-utopiyadır. Gənclərə təlqin olunur ki, gələcəkdə totalitar rejimlərin qurulması, texnogen fəlakətlərin baş verməsi, sosial bərabərsizliyin kəskinləşməsi qaçılmazdır. Bu ümüdsizlik hələlik bizə əyləncə şəklində təqdim olunur və dəhşətli mənzərə yaranır. İnsan özünün məhv olma ehtimalı ilə də əylənir. Bu baxımdan müasir dünyada geniş vəsait tapmış və təkvirçilik kimi tanınan deyən inkarçılıq ünbəşəri mədəniyyətin din sahəsindəki təzahürindən başqa bir şey deyildir. İnkarçılıq düşüncəsi insanın maraq göstərdiyi sahələrə sirayət edir. Biri incə sənətdə inkarçıdır, digəri elmdə, digəri isə dində. Vaxtilə fantastik filmlərdə izlədiyimiz əyləncə xatirinə insan ovuna çıxan insanlar bugünkü xəbərlərin baş qəhrəmanlarıdır. Ağlınıza gündə yeni edam növü fikirləşən və əyləncə xatirinə uşaq qətli yetirən terrorçular gəlməsin. İnkişaf etmiş ölkələrdə bütün qadağalara rəğmən real uşaq sorakılığını, real işgəncə və qətilləri əks etdirən videolara maraq günü-gündən artmaqdadır. Bu videoları əldə etmək və ya canlı yayımda izləmək üçün almazın pullar xərcləməyə hazır olan dırnaq arası insanların sayəsində kölgə interneti inkişaf edir. Bu olduqca ağır bir vəziyyətdir ki, ondan qurtulmaq, inkarçılığa müqavimət göstərmək ölüm-dirin məsələsinə çevrilib. Həyatı düzgün tanıma və dəyərləndirmə artıq bir fərdin xoşbəxtliyi üçün yox, ümummilikdə bəşəriyətin varlığı üçün zəruriləşibdir. Dəylənləri əsaslanaraq qeyd etməliyik ki, həyatın müsbətə doğru dəyişilməsi mövcud durumla razılaşmamaqdan başlayır. Bu paxıllıqdan doğan narazılıq deyil, Daha yaxşı olmaq istəyindən irəli gələnlər azlıqlardır. Yenilik arayışında olan insan əldə etdiyilə qanə olmamalıdır. Zaten inkişaf istəyi də bizim instinktlərimizdən biridir. Və biz fitrət baxımından da irəlləməyə meylliyik. Hamımız bu və ya digər dərəcədə tamaharıq. Yəni azaqanə olmuruq, yeni hisslər axtarışındayıq. İnsan mənfəətpərəst bir varlıqdır. Və bu mənfəət sözünün mənası nə qədər materialist çalarda çıxsa da, əslində insanı mənəviyyata yönəldən əsas istəkdir. Problemdə ondadır ki, mənfəətin düşünən bir varlıq kimi biz istəklərimizin nəhayətinə can atmırıq. Bütün na tamamlıqlar kimi, bizi xoşbəxtlikdən məhrum edən də mənfəət pərəstiliyimizin yarımçıqlığıdır. Bu təbiî istəklər həyat barədə bir yönlü təsəvvürə uyğunlaşanda dağıdıcı xarakterli olur. İnsanın ehtiyacından doğan arzular və istəklər onun həyatının mühərrikidir. Həyat bir hərəkətdir. Hərəkət olmayan yerdə həyat da ola bilməz. Ağar bu hərəkətin mühərriki tələbat və istəklərimizdirsə, hədəfi də istəklərimizin qarşılıqlarıdır. İnsan dəyərə vəsito hədəflə, yəni arzular ilə müəyyənləşir. Həyatı qarşılaşdığımız ilk çətinlik də məhz istəklərin idarə olunması ilə bağlıdır. İstəklər fərqli, ziddiyyətli və keçici olur. Ömür ya bir hissənin digərinə qurban verilməsi, ya da ən böyük istəyin gözdən düşməsi ilə keçir. Yaxın ki, bu problemi yaşamayan yoxdur. Çox vaxt biz gənçlik və yaxud uşaqlıq dövrümüzə aid ən mühüm arzunu aradan illər ötəndən sonra gülüşlə xatırlamışıq. Nə vaxtsa həyatı əhəmiyyət kəsib etdiyini düşündüyümüz xəyallar, xəyallar gözümüzdən düşüb. Bu cəhətdən bir oyuncaqla oynamaqdan doymamış, başqa oyuncağa keçən uşaq hər birimizin içində hələ də yaşayır. Böyüdükcə arzularımız da böyüyür. Kiçik arzular isə öz əhəmiyyətini itirir. Bəzi istəklər də var ki, onları özümüzdə tərbiyədə bilərik. Heç istəmədiyimiz bir şeyi özümüzə təlqin yolu ilə sevdirə bilərik və ya əksinə. Bundan əlavə, vaxt olur ki, bir neçə istək arasında giriftər qalıb. Məyhem bir seçim etməli olmuşuq. Hər günümüz bir istəyin digərinə qurban verilməsi ilə keçir. Oxumaq və ya əylənmək rəisə etiraz etmək ya da maaşdan məhrim olmamaq. Yaxın adama səhvini demək ya onun qəlbini sındırmamaq. Hətta hansı paltarı geyinmək və naharda hansı xörəyi yemək kimi ən bəsit istəklərin toquşması məhşətimizin ayrılması hissəsidir. İstəsə də, istəməsə də, insan hər gün, hər an istəklərini idarə etməklə məşğuldur. Öncə qeyd etdiyimiz kimi, Hər kəsin şəxsiyyətini müəyyən edən başalcı amil də bu istəklər arasından məhz hansına üstünlük verməsidir. Elə istəklərin idarə olunması baxımından da insan öz xeyr və ziyanını bilməlidir. Mənfəətimizi gedilməmiz bu istə bizə yardım edir. Öz xeyrini düşünməyən insan xoşbəxt ola bilməz. Bu xeyr həmçinin ali bir həqiqətdən ibarət deyil. Elə hamının anlaya biləcəyi məişət səviyyəli mənfəətdir. Məişət səviyyəsində öz xeyrini bilməyən insan mənəvi cəhətdən heç vaxt yetkin sayılabilməz. Amma mənfət fərs olanda da necə deyirlər? Gərək ən yaxşısından olasan. Yar yolda dayanmayasən. Axıra kim gedəsən? İlduziyaya qapılmayan gözü onun bunun malında qalmayın. Ösr xeyrinə uyğun istəyinin nəhayətə can atan bir insan mümkün deyil xoşbəxt olmuyor. Unutmayın ki, istəklərə meyllənmək də passiv bir hal deyil. Bu bir hərəkətdir və hər hərəkət kimi o da enerji sərf edir. Başqa sözlə desək, arzular təlaş və çalışma tələb edir. Heç bir insan təlaşsız yaşaya bilməz. Enerji sərfiyatı bədənə istilik verdiyi kimi, istəklər uğrunda çalışıb yorulmaq da həyata hərarət qatır. Bu hərarətdən məhrum həyat darıxdırıcı və mənasız olardı. Beləliklə, mənfəətimiz və istəklərimiz bizi hərəkətə vadar edir. Amma bu hərəkət hamar yox, çəyə götür yollar üzərində baş verir. İnsan tək deyil, cəmiyyətdə və təbiətdə yaşayır. Ona görə də başqalarının iradəsi, cəmiyyətin xüsusiyyətləri Təbiətin qanununa uyğunluqları insan qarşısında maneələr yaradır və hədəfə aparan yola görkəm verir. İnsan seçdiyi hədəfə istənilən yolla gedə bilməz. Onun qarşısında mütləq maneələr və xoşagəlməz hadisələr meydana olacaq. O da bu maneələrin bəzilə mübarizə aparmalı, bəzilərini isə ciddi qəbul etməlidir. Maneələrlə yerli-yersiz mübarizə əlavə enerji tələb edəcək ki, lazım gələndə biz o enerjiyə ehtiyac duyacağıq. Mütləq bu gerçeyi qəbul etməliyik ki, yaşadığımız maddi alam zaten məhduddur. Bu alamda hər şeyin müəyyən bir qədəri və ölçüsü vardır. Ona görə də biz qarşımıza çıxan maneələri dəyərləndirməyə bacarmalıyıq. Bəzi məhdudiyyətlər ilahi təqdir yaxud determinizmlə Yəni kim necə istəsə elə də qəbul edə bilər. Bağlıdır ki, onlayn ziddığı çərçivədə hərəkət etməliyik. Bu prosesi susuz bir kəsin su axtarışına bənzədə bilərik. Su istəmək o öz sözlüyünə insansızlığını yatırmır. Quyu da qazmaq lazımdır. Quyu qazmaq əziyyətli bir iş olsa da, susuzluğunu yatırmaqın ləzzəti həmin əziyyəti yendirir, hətta maraqlı edir. Lakin quyunu da harada gəldi qazmaq olmaz gərək çünki yeraltı suların axdığı yerə vurasam. Yeraltı suların axmadığı yerdə nə qədər çünük salsaq da bizə qalan sadəcə əziyyət olacaq. Bu baxımdan özümüzdən aslı olmayan təbiqi qanunlara başa əməli, onlarla boşuna mübarizə aparmamalıyıq. Bütün bu qayd-qanunlarla yanaşı, onu da yadda saxlamalıyıq ki, insan əsəri olduğu hadisələrin axarını öz xeyrinə doğru dəyişə bilər. Hətta məhdudiyyətlərdən də yeni imkanlar üçün istifadə etmək mümkündür. Hərdən bir biz tam azad olduğumuzu, istədiyimizi seçə biləcəyimizi düşünürük. Rusiya seçim öz əlimizdədir, amma o seçim variantlarını əsla özümüz təyin etmirik. Keçsəm onu unutmaq olmaz ki, aralarında seçim etdiyimiz variantların da sayı məhduddur.